Salam, hər vaxtınız xeyir olsun değerli futbol severler. World Cup Azərbaycan turnirində günün növbəti qarşı durması qrup playofflarında Cəbəli Tarıq millisi rəqibi San Marino millisi ilə qarşılaşır. Qrupun 4-cü yeri 5-ci yeri ilə qarşılaşır. San Marino millisi qrupda 4-cü yerdə, 5-ci yerdə isə Cəbəli Tarıq millisidir. Artıq oyunun ədalət təmsilçisi Fəqan Kərimovun start fiti səsləndirilib. Uğurlar arzulayır ki, milliyə bol qollu, haqlı ədalətli, gözəl bir maç diləyi ilə. Ənənəvi olaraq sizə heyətləri təqdim edək. San Marino millisində heyətlər belədir. Məmməd, Elmir, Ömər, Muxtar, Nihat, Elnur, Anar və Riyad. Cəbəli Tarıq millisində isə heyətlər belədir. Fariz Aslanov, İsmailov Həsən Ağa, Vüqar Abbasov, Nihat Süleymanov, Vagif Məmmədov, Elnur Ağayev, Rəhman Məmmədov, Talih Nəbiyev və kapitan Emil Paşayev. Ağlı formada Cəbəli Tarıq millisi, rəqibi isə göylü, qaralı formada isə San Marino millisidir. Hal-hazırda San Marino'dan hücum həmləsi ötürmə gəldi cərimə meydançasına. Nihat Süleymanovdan kritik müdaxilə gördük. Həsən Ağa uzaqlaşdırılır top meydandan. Nihat Əlkəzdə oynadı. Geriyə doğru Məmməd. Muxtar top hələ özündə saxlayıb yenidən Məhəmmədlə oynadı. Muxtar Nihatla divar pası, amma sonluq uğurlu nəticələnmir. Fariz Aslanov, Nihat Süleymanov, bir el gəlir ondan. Out. Mərkəz. San Marino'dan təhlükəli hücum həmləsi. Qalkiperin müdaxiləsi. Korner var indi. Ötürmə cərimə meydançasına qapılan növbəti zərbə qapının üzərinə yollanır. Həsən Ağa. Elmir blokladı zərbəni. Elnur Ağayev. Həsən Ağa ilə oynadı yenidən. İndi ötürmə zamanına Kobul səhvə yol verilir. Ömərdən təzyiq var. Yenidən Həsən Ağa və son toxunuş Məhəmməddəndir. Talih topladı. Cəbəli Tarıq millisi bir qədər geriyə çəkilir. Kiperin ötürmə Fariz Aslanovdan sol zona Nihat Süleymanov. Elmir var önündə, yenidən Fariz Aslanov. Cəbəli Tarıq millisi hesab açır. Qoca Sinyora Fariz Aslanov uzaq altılığı dəqiq nişan alır. 1-0 oyunun 5-ci dəqiqəsində keçid alarkən maçda hesab açan gol Cəbəli Tarıqdan gəldi. İrəliyə doğru ötürmə qarşılanır Həsən Ağa İsmailov. Talih Əhmədin zərbəsi və qapısında diqqətlidir. Sanov Həsən Ağa divar pası Aslanovla ələ alanda yaxşı çıxdılar çətin mövqedən. Və Talih qaydanı pozub Ömərə qarşı. Elmir ötürmə keçmir. Elmirdən müdafiənin arxasına planlaşdırmış ötürmə. Top qapıçıda qalır.
Nereye doğru ötürmə? Faris Aslanov. Yanında Həsən Ağa. Həsən Ağa İsmailov. Hakim üstünlüyü prinsip əməl etdi. Talih. Nihat Süleymanov. İndi Cəbəl Talihdən daha bir əmrə gəlir. Faris Aslanovun zərbəsi qapısı yerindədir. Ekşüzum. Top Muxtarda. San Marino təhlükəli gəlib. Nihat zərbə indirdi yaxın. Küncü qapısı bağlamışdı. Out. Həmin profildir bu. Elnur Ağayev. Bitirməsi Hasan Ağa. Həsən Ağa. Elnur ikinci mərtəbədə müdaxilə edərək top meydanından kənarlaşdırdı. Nihat Süleymanovdan qeyri zərbə endirir. Top Nihatda. San Marino millisindən hücum əmrəsi izləyə bilər deyəcəkdim. Amma top məsələ onlardan meydanı tərk edib. Həsən Ağa topladı. Türmə uğursuz da. Ömer sıyrıldı bir rəqibinə. Qüvvətli zərbə endirir. Qapı tirindən qayıtdı top. Out. Süleymanov, Həsən Ağa. Qarşısında Məhəmməd var. Out. Elnur Ağayev zədələnsə belə yenə qalxır. Mübarizə davam edir elə bir epizodda. Muxtar bir reytdə gəldi. Blok qoyular zərbəsinə. Emir'in top ayağına oturmadı. Out. Talih. İleriye doğru Faris Aslanov. Yandan Nihat. Yeniden Faris. Daha bir zərbə Elnur'un reaksiyası bu dəfə yaxşıdır. Bu dəfə imkan vermədi Faris Aslanova. Hava itirməsi Nihat Süleymanovun zərbəsi alta yollanır. Cümə qarşılandı Nihat. Reytdə uğurludur Süleymanov. Nihat. Yox. San Marino millisi top ikisinə yol verir. Həsən Ağa İsmailov. İsmailov geriyə çəkildi. Talih. Bloklar zərbəsinə Talih'in out. Nihat Süleymanov uzaq məsafədən yoxlayır. Qapı tirindən qayıtdı top. Çox qüvvətli və təhlükəli zərbə indirmişdi. Mükəmməl qol izləyə bilərdik ondan. Qapı tiri imkan vermədi. Aslanov. Faris Aslanov blokladılar.
Süleymanov. Artıq Cəbəli Tariq millisinin oyuncuları əllərinə düşən fürsətləri bəzən yayınırlar. Əllərinə düşən fürsətləri sağa sola xərcləyirlər. Bax, belə gedişatlar olduqda rəqib bir qədər də motivasiya toplayır və onlardan qol gəlir. Ax görək, senari davam edəcək. Elnur vaxtında müdaxiləsini etdi. Fariz Aslanov. Daha bir zərbə, yaxın künc bağlıdır Elnur tərəfindən. Top altda. Nihat Süleymanov. Elnur Ağayevdə top. Yenidən Süleymanov. Elnur. Blokladılar. Ömər Ekşuma çıxardı. Samarina millisinin oyuncularına sol sınaqdan irəliyir. Bir qədər çətin vəziyyətdədir və out qazandı. Nihat özü zərbə indirdi və qapıcı diqqətlidir qapısında. Elnur Ağayev aşırma. Boşlu zərbə qapı tiri. Yenə qapı tiri. Muxtar. Qapı tirləri artıq dirəklərin səsi Natiq Ritm qrupunun musiqi sədaları kimi səslənir meydanda. Durmadan dirəklər, dayanmadan qapı tirləri görürük. Toxunuş var idi mi? Toxunuş var idi mi? San Marino hesabı beraberləşdirir. Belə altdan sonra toxunuş var idi oyuncular. 1-1 olur hesab. Yenə də söz öz təsdiqini tapır. Əldən qaçan fürsətlər rəqibi bir qədər də motivasiyaya gətirir. Və qol gəlir San Marino'dan. 1-1 tarazlıq bərpa olunur. Status qolu gəldi. Elə deyilmi Xəqani? Gəldi. Mən bir falsı deyiləm, amma futbol psixologiyası bildikdə bunları da bilə bilərik. Türmə qarşılanır. Rəqibin psixoloji sarsıntısına istifadə edib daha bir qola imza atmaq olar. Əgər vaxtında əllərinə düşən fürsətlərdən yararlana bilsələr. Əhsən ağa aşırma zərbə həmləsi. Elnur diqqətlidir. Ömər. Qayda pozulub. Bəli. Zərbə geridəydi. Yaşa belə. Emir köyünə gəl toplar bırakma. Ömər. Muxtar. Topanlarda. Ekşi məmləsi indi Cəbəli Tariqdən. Soruşurlar ki, sizə növbəti qolu kim vurar? Dediyim kimi, artıq hesab bərabərləşdikdən sonra rəqibin psixoloji sarsıntısına istifadə edə bilsə San Marino oyuncuları təzyiqlər artırsalar, gələ bilər onlardan qol, geri dönüş edə bilərlər. Cəbəli Tariq millisində bir qədər zəif nöqtə mi desək, talihsizliklər mi desək, onlar qol buraxdıqca yenə də qol buraxan komandadılar, amma döyüşən komandadılar, axıra qədər mübarizə aparırlar, geri dönüşləri sevirlər. Onların geri dönüşlərin qabağını alınmasının tək yolu hesabda önə çıxdıqdan sonra birə-bir oyunu maşələtdirməkdir. Rəqibə nəfəs aldırmamaq lazımdır. İndi Rami zərbə indirilir, amma Farisin zərbəsi dəf olundu. Küncdən zərbə. Talih!
2-1 oldu hesab. 2-1. Ayıldılar, özlerine geldiler Cəbəl Tariqin oyuncuları. Bomboş koymuşlar tarihe, bomboş. Bəli, bire-bir olmasan bu oyunculara qarşı hər an gol gələ bilər. Necə deyərlər, vuran ayaqları da var oyuncularla. Talih bomboş, çox rahat idi zərbə mövqeyinə. Çərçivəni çox əla görürdülər. Daha doğrusu Talih çərçivəni çox əla görürdü və əlinə düşən fürsətdən maksimum dərəcədə yaralamağı bacarır. Cəbəl Tariqin zəif nöqtəsindən və güclü tərəfindən bildirdi, amma San Marino isə zəif nöqtələrindən biri. Məğlub olarkən artıq dəqiqələrin azaldığını gördükdə emosionallığı da oyuncuların bir qədər emosiyalarına sahib çıxa bilmirlər. Belə maçlarda, həlləyici maçlarda emosionallıq tam kənarda qalmalıdır, professionallıq bir qədər işə düşməlidir. Soyuqqanlı olmaq lazımdır. Döyüş şənliklərinə isə söz yoxdur San Marino oyuncularına. Türmə keçmədi. Zərbə bloklanır və korner. Daha bir ötürmə, Anar. Ay Anar, ay Anar. Vay Anar. Necə ram edə bilmədi o epizodda topu. Birbaşa da zərbə indirsəydi. Və sərbəst zərbə. 5 saniyə tamamı oldu qapıcı ötürmə edənə qədər. Məndən sonra. Oy, ev tapşırığı. Aslında yaxşı düşürmüşdü, amma vursuz alınır. Out. Sana İsmailov. Vursuzca. Muxtar. Zərbə qeyri dəqiqdir. Kobud səhv. Faris Aslanov bu səhvi bağışlamalı. Bağışlamalı qocaman oyuncu bu səhvi. Duble imza atır 3-1. 3-1. Cəyəkan oturma bir qədər sürətli alındı. Tamimat ayrılırıq. Taymat yeşunlaşdı, yenidən oyuna davam. Talihdən irəliyə doğru ötürmə. Nihat isə var qüvvəsi ilə uzaqlaşdırdı. Elnur Ağayev Nihat başla qarşılayır. Muxtar. Məhəmməd zərbə qeyri dəqiqdir. Talih. Anar topu qazandı. Divar pası Anardan zərbə gəlir. Dirəkdən qayıtdı top. Muxtar. Muxtar necə döyüşürdü iki nəfərlə. Sən ağa. İsmailov. Nihat. Geriyə doğru Elnur. Enzə Nihat. Sən ağa. Ortaladılar ötürməsini. Üzdən zərbə. Oy, az qala talihsiz
Daha bir gol izləyə bilərdilər. İndi Anar topladı. Türmə Muxtara. Aldılar top ondan. Ya Süleymanov. Ötürmə Fariz Aslanov. Fariz Aslanov törpil edir. Yəqin ki, bara baxılacaq. Yəqin bara baxılacaq. Əgər kapitan etiraz edərsə. Bəli, bəli. Etirazını bildirir, vara baxılacaq. Və vara baxıldıqdan sonra hakim öz fikrində qalır yenə də. Qərarı da doğruymuş. Gol qeydə alınır. 4-1. Fariz Aslanov bu maçda hat-trick imza atır. San Marino'nun işi bir qədər də çətinləşdi. Oy, Həsən ağa. Gol olsaydı əcəb gol ola bilərdi. Maçın ilk hissəsində son 1 dəqiqə. Nihat. Və sərbəst sərfə. Təhlükəli oyun var. Muxtara qarşı Elnur Ağayev tərəfindən. Nihat. Blok qoyuldu. Fariz Aslanov. Onlardan keçid yoxdur. Həsən ağa. Yenidən Fariz Aslanov. 5-1. Poker gəlir Fariz Aslanovdan. Qolcu Sinyora bugün nə qədər qoz olsam da dəyərə min cavana deyir. 4 gol yazdırdı aktivinə 5-1 etdi hesabı və hakim də birinci hissəni yekunlaşdıran fitil səsləndirir bu qoldan sonra. Qısa fasilədən sonra ikincisilə görüşmək ümidi ilə. Hələlik. Bir daha vaxtın seyir olsun dəyərli futbol sevərlər. Artıq maçda ikinci hissə start götürür. İlk hissəni biz Cəbəl Tarix millisini 5-1 üstünlüyü ilə yekunlaşdırdıq. San Marino ilə mübarizədə. Bax şöyle növbəti 8-də 1 finalçı kim olacaq? Artıq ilk 8-də 1 finalçı məlumdur. Qrup play-offlarında ilk finalçı 8-də 1 finalçı məlumdur. O da bugün keçirilən ilk maçda Fransa millisi İngiltərə üzərində 8-6'lık hesabla qalib gəldi. Bax görə bu oyunla kim qalib ayrılacaq? Vüqar. Sürmə vurursuz da out. Ömər. Ay, top ayağından çıxdı bir anlıq. Ya Süleymanov. Vüqarda da top. Bitirmə. Həsən ağa. Səliqəsiz ram etdi topu. Elnur Ağayev. Yenidən Vüqar. Bir daha Elnur. Həsən ağa. Blok qoyuldu onun zərbəsinə. Eksun əmrəsi gəlir. Muxtar. Qayda pozulub. Əldə cibə gedir. Əldə cibə getdi. Sarı vərəqə Talihin pasivinə yazılır. Ömər topun gerisindədir. Başa zərbə indirir, top qapını aralı keçir. San Marino millisi oyuncularının təzyiqləri davam eləyir, amma elə ki bir bəhrə verməyib ötürmələr. Əl olur Məhəmməddən son anda kritik blok gəlir. Muxtar özü zərbə indirdi, qapısı tərəf edir. Anar. Sürmə etdi içəri meydan sahasına, Elmir amma qapçıya gəldi. Həsən ağa İsmailov. Tamamilə geriyə çəkilir.
Həsən Ağa ateş toxumuş ötürüm Elmirdən keçmədi. Qalxmaq lazımdır Muxtar. Ağa qalxmaq lazımdır. Ömər tədi top. 2 rəqibini gerdə qoydu Ömər. Özü zərbə indirdi. Qapısı dəf edir. Anar. Korner qazandı. Suyu gəlir top yenə də. Vüqar. Out. Cəbəl Tariqin. Ömərin zərbəsi yaxın künc yenə bağlanıb. Hələ ki kesit vermə qalkiper. Elmirdən zərbə, qapına xeyli maralı keçir, auto yollanır. Niyaz Süleymanov. Cəbəl Tariqdən hücum həmləsi. Sağsına ötürmə gəldi. Həsən Ağa İsmailov altadı top. Sürüşmə fəndi ilə blokladı. Türməni qalkiper Elnur qarşılayır. Anartadır top indi. Boşluğa açılıb. Boş mövqe yaradan da yoxdur heç. Həsən Ağa İsmailov taban ötürməsi. Nihat! Həqiqətən də alqışa layiq bir kombinasiya. Həsən Ağa İsmailov və Nihat Süleymanov arasında. 6-1. 6-1. Çox çətin görsənir buradan geri dönüş, amma mümkünsüz deyil. Vaxt kifayət qədər var. Əlli oyun. Ömər topun gerisində. Birbaşa zərbə çox təhlükəli alınmışdı, amma qapının üzərindən azazıq fərqli yan keçir. Həsən Ağa zərbə yerdə idi. Ömərdən sağsan Nihat. Kol qərarı var. Oy. Nihatın zərbəsi istə yaxşı alınmalı. Araz geriyə çəkildi. Elnur, sağsan Hatali. Vüqarın sərbəsi toru yandan silkələdi. Geriyə doğru ötürməyin. Nur Ağayev başla qarşılayır. Solun bağlasın. Boşluq axtarı ötürmə etmək üçün Ömər indi özü irəlilədi. Sağ sınaqdan pauza eləyir. Reyd yaxşı alınır, amma Həsən Ağa İsmailov axıra qədər döyüşdü çiyin-çiyin ondan. Yox, uğursuz bir həmlə oldu San Marino oyuncularından. Türmə gəldi. Nihatdan zərbə top kordadır.
Top ortadır. Hesab fərqi bir qədər azalır San Marino tərəfindən. 6-2. Az öncəki maçda Fransa millisi məsələ bu hesabdan geri dönmüşdü. 6-2 məğlub vəziyyətdəyilər. 8-6 İngiltərə ilə mübarizədə oyunu geri çevirmişlər. Olarmı bu geri dönüş? Gələrmi bu geri dönüş San Marino'dan? Niyə də yox? Ardıcıl daha bir gol gəlsə, bir qədər onları ruhlandırar. Oyunun intriqasını geri qaytarmaq lazımdır. Top Nihat'da. Ötürmə yaxşı alınmadı. Vüqar sarsınaqla oynadı. Türmə keçmədi Nihat. Allah keçir arası. Avto yazandı. Sabah 6-2. Cəbəl Tarıq millisi öndədir hal-hazırda San Marino ilə mübarizədə. Risk etmir qapısı. Uzaqlaşdırdı meydandan topu. Out. Bu dəfə Cəbəl Tariqin. Yukarıdan mükemmel gol! 7-2'dir hesabı Vüqar. Qapçıdan da bir qədər səhv amili bu gola səbəb olur. Əllərindən, qollarının arasından buraxır bu gola. Elmir uzaq məsafədən yoxladı. Qapısında diqqətlidir. Talih. Sıqıtırı. Bir qədər də çətinləşir San Marino'nun işi. Həsən Ağa özü zərbə indirdi. Bu dəfə Elnur dəf eləyir. Vaqifin zərbəsi qapının üzərinə yollandı. Məhəmməd Ömərdədir top. Out. Nədə Məhəmməd Ərkəzlə. Solsuna ötürmə gəldi. Ömər yaxşı ram etdi. Ayda pozulub Ömərə qarşı Talih tərəfindən. Pasivdə sarı vərəqi var. Talihin diqqətli olmalı bir qədər. Qüvvətli zərbə Ömərdən. Yaxın üçüncü bağlanar. Eşlisun Cəbəl Tarikdən solsuna ötürmə Həsən Ağa İsmailov oyunu açıldı. İsmailov zərbə yox, ötürmə fikirləşir. Mən sənə 800-dən vura biləm, olmayayım. Olar mı qarşı? Nihat'ın zərbəsi blok qoyulur. Muxtar. Hər iki tərəf etiraz edir qayda pozuntusuna. Toqquşmaydı sadəcə. Zənimcə hakimin fikri belədir. Həsən Ağa İsmailov.
Türmə qarşılandı. Bəli, bura Aura stadionudur. Çukur Aura stadionu World Cup Azərbaycan turnirindəyik. Ömərdən zərbə gəlir. Dirəkdən qayıtdı top. Daha bir hücum əmrəsi. Məhəmməd zərbəni indirdi. Səslədən aralı keçir. Etman oynuyor, ben de oynuyor. Etibar. Qapıya qarşı qayda pozulub. Üstünlük prinsipinə əməl olundu. Hakim tərəfindən indi Araz topladı. Sağ saha Fariz Aslanov. Dəf olundu zərbə. Aslanov. Qapıdan zərbəyə işarə edir hakim. Ömər. Bırak oynasın. Uğursuz ötürmə. Son 8 dəqiqə qalıb maçın yekunlaşmasına. Fərq 6 topdur. Möcüzə ancaq xilas edə bilər Samarino millisini bu hesabdan. Emir Paşayev. Ömər, korner. Vüqar. Araz zərbə endirir. Elnur diqqətlidir qapıda bu dəfə. Lazım. Lazım on lazım. Lazım. Sal oyna. Yaşar. 11. 11 elimden 12. Sen 12. Vaqifdən sağ saha. Emir Paşayev. Qapısını ötürməkdə Rəhmanla uzun ötürmə. Vüqar. Əhməd meydandan kənarlaşdırır topu. Fariz Aslanov. Daha bir out. Aslanov. Vüqar yenidən Fariz. Davam deyir hakim. Davam deyir. Ömər keçə bilmədi Emir Paşayevi. Vaqif də Lakidə diqqətlidir, təcrübəli. Yaşı çox olan oyuncular imkan vermirlər cavanlara. Növbəti zərbə Rəhman yaxın küncü bağlayır yenə də. Arasına ötürməsi Fariz Aslanov. Ceyhan ötürməsi olsun Vüqar. Aslanov! Pentatrik gəlir Fariz Aslanovda. 8-2 olur hesab. Maçın ən yaxşı oyuncusu da hal-hazırda qocaman Fariz Aslanov. 5 gol, 8 golun 5'i onun aktivində.
Muxtar. Qayda pozulun yana qarşı. Doğrusu Muxtara qarşı. İşara gəldi. Ömərin zərbəsi korner yollanır top. Ömərin zərbəsi qapını xeyli maraqlı keçdi. Yaxşı ram etdi. Ömər keçdi bir rəqibini də. Özü də zərbə endirir Rəhman bu gün. Aman vermədi, heç sıra aman vermədi. Xeyr, artıq qrup play-offları da 4-cü yer, 5-ci yerlərdə qarşılaşır. Bu maçlarda qalib gələnlər 8-də 1 final mərhələsinə adlayır. Və Emil Paşayev, kapitan 9-7 hesabı. Fariz Aslanov. Türməsi olsan Haviqar. Turmadı top ayağına. Top onlarda. Elmir. Veydi qrubu alındı. Vakif. Bloklandı zərbə. Top araza. Endən Aslanov. Vakif. Çerçevenin bütün dirəkləri top sanki bir anlıq uzaqlaşdı. Sonra meydan qapıya daha doğrusu daxil olur. 12. Sadə qolları sevmir Vagif. Azlıq qalan. Emil Paşayev. Yanında Vagif. Sağ gözəl ötürməkdir Fariz Aslanov. Arasının zərbəsi Elnur. Elnur dəf edir. Aslanov daha bir korner. Vagif'dən boşda zərbə. Elnur son anda çatdırdı üstünə. Vagif nələr edir? Onun ayaqları gəldi, çilirdi. Vakif. Ay, alınmadı. Və hakim də final finali səsləndirdi. Növbəti 8-də 1 finalçı Cəbəl Tariq millisi olur. Təbrik edirik onları və San Marino millisinə də buraya qədər döyüşdükləri üçün həqiqətən də əhsən düşür. Biz də reportajımızın maraqlamasından sona çatdırırıq. Oyun boyunca istəməkdim şəxsiniz Heydər Hüseynli növbəti oyunlarda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.